Yaxsın da nə deyirik ki, kimin etirazı ola bilər ki, yaxsın brilliantlar üzərimizə, üzərinizə əziz dostlar. Amma düşünürük ki, brilliantların üzərimizə yağması üçün müəyyən şərtlər lazımdır. Məsəl üçün düşünürük ki, yaxşı təhsil, yaxşı ixtisas əldə eləmək, çünki ki gələcəkdə yaxşı pul qazanmaq üçün əziz dostlar. Bunun üçün də hər şey nədən başlayır? Məktəbdən başlayır, bizim müəllimlərimizdən başlayır. Yaxşı müəllim bizə əmin sənəti, peşəni sevdirə bilər, gələcəkdə uğur qazanmağımıza bilavasitə iştirakçı ola bilər. Məsələ bu mövzu ətrafında danışacaq. Bir məlumatı diqqətinizə çatdıraq ki, bugün müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtihan mərhələsi keçiriləcək və test imtihanı iyulun 15-nə qədər davam eləyəcək. 13 şəhərdə təşkil olunan 29 imtihan mərkəzində aparılacaq. Elə bu məsələni əsas tutaraq biz də efirimizə qonaqlar dəvət eləmişik. Azərbaycan Respublikası Təhsil İnstitutunun İnsan Resursları Mərkəzinin direktoru Nurlan İsmail Bəyli buradadır. Nurlan bəy, xoş gəlmişsiniz, sizi salamlayırıq. Və eyni zamanda 2 yüksək bal toplayan müəllim, yəni ötən il sözü gedən müsabiqədə yüksək bal toplayan müəllimlərimiz buradadırlar. Nurlan Məmmədzadə qonağımızdır və Sevinç Müseyibova qonağımızdır. Xoş gəlmişsiniz. Hər üçünüzü salamlayırıq. Sözü gedən imtahanla bağlı, yəni bugün başlayacaq imtahanla bağlı istəyirik ki, Nurlan bəy, siz bir ətraflı məlumat verəsiniz, sonra suallarımız olacaq. Sabahınız xeyir olsun. Verilişi çox xoş tonlarda açdınız, qeyd etdiniz. Hər kəsə uğurlu gün, pozitiv gün arzulayırıq. Bu gün də həqiqətən həm təşkilatçılar olaraq bizə, həm də namizədlərimizə biz də fürsətdən istifadə edib uğurlu gün arzu edirik. Qeyd etdiyiniz kimi bugündən etibarən müəllimlərin işə qəbulu üzrə müsabiqə başlayır. Bu ölkədəki ən kütləvi müsabiqələrdən biridir. Əsas məqsəd əlbəttə ki, bilikli və bacarıqlı müəllimlərin seçilməsidir. Ötən illərdə, belə deyək, artıq 10 ildən artıqdır ki, bu müsabiqə təşkil olunur və ötən illərdə bu müsabiqəyə olan maraq, müəllimlik peşəsinə olan marağın artması da əlbəttə ki, bu müsabiqənin də öz rolu olubdur. Belə ki, əvvəl müsabiqənin keçildiyi ilk illərdə bu müsabiqəyə müraciətin sayı 10 minlərlə ölçülürsə, artıq son 3 ildir ki, bizə elektron müraciətlərin sayı 60 mindən yüksəkdir. Bu əlbəttə eyni zamanda abituriyentlərin bu müəllimlik peşəsinə olan maraqdır. Bilirik ki, ötən ilin nəticələrinə baxsaq, birinci qrup üzrə ən çox istinad olunan ixtisas riyaziyyat müəllimliyi, üçüncü ixtisas qrupunda isə ingilis dili müəllimliyi olmuşdur. Müəllimlik olmaq istəyən abituriyentlərin orta balında kifayət qədər artımlar müşahidə olmuşdur. Bu da əlbəttə ki, təhsil sisteminin daha uğurlu olmasına, şagirdlərimizin tədris edən müəllimlərin ən yaxşıların içərisindən seçilməsinə gətirib çıxarır. Bu hər birimiz üçün, bütün sistem üçün əlbəttə ki, olduqca sevindiricidir. Təbii ki, burada məqsəd savadlı, bacarıqlı müəllimlərin seçilməsidir. Sizin sözünüzə qüvvət və çox doğru vurğuladınız ki, son illərdə hiss olunur ki, doğrudan da müəllim peşəsinə bir maraq artıb. Daha çox müəllim, mən ətrafımdan hələ söyləyirəm ki, müəllim olmaq istəyənlərin sayı çoxalıb. Bu çox sevindiricidir. Nə qədər təhsil verən istedadlı, savadlı, bax belə cavan gənc kadrlarımız olsa, bu bizi təbii ki, sevindirir. Çünki söhbət yetişən gələcək sağlam nəsillərdən gedir, savadlı nəsillərdən gedir. Necə ki, burada bax bu savadlı seçilən müəllimlərimiz əyləşiblər. Ötən ilki həmin sözü gedən imtahanda yüksək bal toplayan müəllimlərdir. Sevinç xanım, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Hərkəsi salamlayıram. Dəvət üçün təşəkkür edirəm sizlərə, minnətdaram. Necəsiz əhvalınız? Təşəkkür edirəm, yaxşıyam. Mən eşitdim ki, deyəsən, söhbət arası qulaq müsafir oldum, necə deyirlər? Bölgədən, rayondan gəldiniz birbaşa, yoxsa necə? Qaradağ rayonu Ələtkə səbəsində yaşayıram, biraz uzaqdır. Ona görə biraz. Bəli. Ötən ilki müsabiqədən biraz danışaq, necə keçdi? Ümumiyyətlə, bu müsabiqəni necə dəyərləndirirsiniz? Biraz həyəcanlı idi, çünki məqsədim var idi, məqsədimə çatmaq idi. İnşallah ki, necə deyim, belə bütün miqə verən müəllimlər hamısı məqsədinə çatarlar və dayanmadan əzimlə hazırlaşdım və 97 bal topladım. Yaxşı oldu. Adətən imtahan verənləri uğur arzulayırıq. Biz də uğur arzulayırıq imtahana qoşulacaq müəllim namizədlərinə, necə deyərlər. Əslində zaman-zaman ətrafımda görürəm ki, bəziləri deyirlər ki, suallar çox çətin idi, bəziləri deyir, yox, çox rahat idi. Siz necə düşünürsünüz? Hər halda sizin üçün rahat idi, o bala gəlib çıxmışsınız. Belə cavablar. 97 bal Sevinç xanım toplamışdı ötən il. Bəli, 97 bal. Suallar normal idi, çünki təbii ki, hazırlaşmaq lazımdır. Həm ixtisas üzrə, həm metodika üzrə hazırlaşmaq lazımdır. Hansı ixtisas üzrə müəllimsiniz? Fizika. Fizika müəllimisiniz. Yetəri qədər çətin bir elm sahəsi məktəb illərindən hələ. Nurlan bəy, siz də xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mən də sizi, qonaqları,
bütün Azərbaycan xalqını salamlayıram. Bəli, mən də keçən il müəllimlərin işə qəbulu müsabiqəsində qatıldım. 94 bal yığdım və Bakı şəhəri 217 saylı tam orta məktəbə biologiya müəllimi olaraq təyinat aldım. Necə keçdi imtihan? Necə imtihan yani... çox yani, normal keçdi. Yəni ixtisaslı bilə müəllim üçün məncə çətin bir heç nə yoxdur orada. Təlim strategiyalarında, yəni mən bundan da əvvəl pedagoji fəaliyyətlə məşğul olmuşam deyə, yəni mənə normal gəldi. Baxın, biriniz fizika, biriniz biologiya müəllimisiniz də. Həmin imtihanda da, sözü gedən imtihanda da ötən iştirak edib yüksək bal toplamışsınız. Bir müəllim üçün şərtdir mi? Yəni o imtihana indi bugün də iştirak edənlər var. Bundan sonra da təbii ki, qatılanlar olacaq. Nurlan bəy də söylədi ki, ildən ilə artıq maraq artmaqdadır. Müraciət edənlərin sayı çoxdur. Təkcə öz fənniniz üzrə hazırlaşırdı. Sevinç xanım çünki söylədi ki, hazırlaşmaq lazımdır. Yoxsa ümumi dünya bilikləri, təbii ki, bir müəllim dünyadan xəbərdar olmalıdır. Xüsusilə indiki dövrdə, indiki şagirdlərə dərs deyən müəllimlər, dəfələrlə müəllimlər etiraf edirlər ki, bəzən şagirddən elə sual gəlir ki, sən o qədər aktiv olmalısan, o qədər müasir olmalısan, hər şeydən xəbərdar olmalısan ki, onun sualı qarşısında necə deyirlər, aciz qalmayasan. Ona görə soruşuram ki, baxın müəllimlərə, müəllim olmaq istəyənlərə tövsiyələrinizi səsləndirəsiniz. İmtahandan sonra müsahibə mərhələsi var ki, orada da bir növ imtihan veririk. Çünki orada dünya görüşündən, daha sonra psixologiyadan, eləcə də öz fənnimizdən suallar olur. Və dünya görüşü əlbəttə ki, lazımdır. Sinifdə mən 7-ci ilimdə artıq, yəni işləyirəm, yəni məktəbdə. Sinifdə şagirdlər bəzən elə bir suallar verir ki, yəni elə bir ideyalar irəli sürürlər ki, hər an hazır olmaq lazımdır ki, o ideyalar, o suallar cavabsız qalmasın. Ona görə daim araşdırmaq, daim öyrənmək lazımdır. Elə uşaqlardan da öyrənmək lazımdır əslində. Əslində, hə, bu qarşılıqlı olmalıdır da. Bəli, bəli. Siz necə düşünürsünüz, Nurlan bəy? Məncə də yəni, bir müəllim olaraq, müəllim ilk növbədə öz ixtisasını dərindən bilməlidir. Şagirdlə işləmək yəni, çətindir əslində. Çünki şagird hər an insana fərqli suallar verə bilər, düzdürmü? Yəni, müəllimin həm metodu olmalıdır, düzgün seçimi olmalıdır ki, o şagirdə nəyisə çatdırsın. Müəllim namizədlərə də məsləhətim budur ki, onlar qarşılarına bir hədəf qoysunlar. Və bu hədəfə doğru da əzimlə, səbirlə irəlləsinlər. Məqsəd olmalıdır, hədəf olmalıdır ki, nəyəsə nail olasın. Bu mütləqdir. Əgər qarşına hədəf qoymuşsanız. Nurlan bəy, bu test imtihanından bəzən olur ki, müəllimlər necə deyirlər, narazı ayrılırlar da. Onlar necə sonradan müraciət eləmək, nəticələrlə bağlı müraciətlər, bu barədə fikirləriniz? Bir az öncəki sualınızla bağlı bir neçə məqamla mən vurgulamaq istəyirəm. Burada qeyd etdiyiniz müsabiqənin əhəmiyyətinə bağlı biz əslində sertifikatlaşma imtihanları bizim müsabiqənin nəticələrinin bir daha cəmiyyətə təqdim olmasında mühüm rol oynadı. Biz bu il sertifikatlaşmada və ötən il sertifikatlaşmada iştirak eləmiş son illərdə məhz müsabiqə ilə işə qəbul olmuş müəllimlərin nəticəsində nəzər salsaq, müsabiqədən öncəki dönəmdə işə qəbul olmuş müəllimlərin orta balı ilə aralarında çox kəskin fərq var və bu eyni zamanda onların yüksək nəticə göstərməsi və daha yüksək əmək haqqı alması ilə də nəticələnir. Digər bir məsələ bu verilişdə qonaq olan hər iki müəllimimiz ötən il qaydalarda edilmiş dəyişikliklərdən yararlanaraq, yəni həm Sevinç xanım, həm Nurlan bəy uzun müddət həvəsləndirmə tədbirlərinin tətbiq olunduğu yerlərdə, yəni daha mərkəz ərazilərdə deyil, kəndlərdə fəaliyyət göstərmiş müəllimlərimizdir və onlar əlavə əmsallar alaraq da öz nəticələrini daha da yaxşılaşdırıblar və belə deyək də əvvəldən qazandıqları o təcrübələri artıq paytaxtda, paytaxt məktəblərdə öz tələbələrinə, öz şagirdlərinə aşılayırlar. Bu da müsabiqənin həmin müəllimlərimiz üçün yaratdığı daha bir imkandır və bir daha efir vasitəsilə xüsusilə vurğulanmaq istəyirik ki, müsabiqədə əvvəlcə vakansiya seçimi imkanında məhz şəhid ailəsi üzvləri olan müəllimlərimizə, namizədlərimizə verilir. Ötən il 64 şəhid ailəsi üzvü olan müəllimimiz işə qəbul olunub. Əvvəlcə vakansiya seçimi imkanı. Onlar öncədən vakansiya seçmək. Bəli, bəli. Bütün digər namizədlərimizdən əvvəl məhz şəhid ailəsi üzvü olan müəllimlərimiz vakansiya seçir, daha sonrası digər namizədlərimiz. Sizin qeyd etdiyiniz
suala cevab olarak deyim ki, mühəmmələrin şey qəbul üzrə müsabiqə en başta da qeyd etdiyimiz kimi en bacarıqlı, en savadlı namizədlərin seçilməsi üçün bir müsabiqədir. Nəzərə alsaq ki, belə deyək də, hal-hazırda bu günlərdə keçiləcək müsabiqədə bizim 57 min namizədimiz dəvət olunubdur, amma bizim vakantiyelərimizin sayı onların hər birinin işə qəbuluna imkan yaratmır. Biz onların içərisindən hər fən və bölmə üzrə ən yaxşı namizədlərin, həmin seçiləcək vakantiyelər üzrə ən yaxşı namizədlərin seçilməsini həyata keçirəcək. Ona görə də əlbəttə ki, ilk cəhddə uğur qazana bilməyən müəllimlərimiz olur. Müsabiqə ilə bağlı siz biraz öncə qeyd etdiniz, suallar çətin olub yoxsa yox. Bəzən belə baxmayaraq ki, bizdə maksimal nəticələr də olur. Amma suallarla bağlı bəzən müraciətlər olur. Amma proses başdan sona qədər tamamilə elektron formada təşkil olunub və ona görə də biz vətəndaşlara hər hansısa bir zəhmət vermədən onların şəxs səhifəsinə gələcək apellyasiya müraciətlərini qəbul etməyə hazırıq. Namizədlər növbəti artıq imtahandan çıxdıqları təxminən 24 saat sonra öz elektron kabinetləri vasitəsilə də apellyasiya müraciətləri edə bilirlər və biz də bütün bu müraciətləri araşdırmağa və cavablandırmağa da hazırıq. Açıqdır üzünüzdə qapılar necə deyərlər. Nurlan bəy, bəzən müəllimlər yüksək bal toplayırlar, amma sonradan müsahibə mərhələsinə qatılmırlar. Bu da təyin olduqları məktəblə bağlı olur. Bu halda hansısa güzəştlər, yer dəyişmələr, belə məqamlar var mövcuddur? Yəni, belə şans yaranır yoxsa? Bizim belə yola çıxdığımız istiqamətlərdən biri yalnız bilik, savad deyil, eyni zamanda bacarıqdır və bu bacarığın nümayişi üçün bizdə ən yaxşı imkan məhz müsahibə mərhələsidir. Qeyd etdiyiniz kimi, bəzən çox yüksək ballı namizədlərin belə müsahibə mərhələsində həyəcanlanmasının, öz belə deyək də, qazandığı biliklərin komissiyaya nümayiş etdirməməsinin biz şahidi oluruq. Biz əlbəttə ki, tədris prosesindən danışırıqsa, bu yalnız hətta şagirdlərlə də bitməyən bir prosesdir. Burada valideynlər, məktəb rəhbərliyi də digər bu prosesin təşkilində iştirak edən tərəflərdir və ona görə də ünsiyyət bizim üçün çox önəmlidir. Qeyd etdiyiniz məqamlar bəzən olur, amma orada da yenə apellyasiya şansı var bizim namizədlərimizin ki, əgər onlar müsahibə nəticəsində narazıdırlarsa, biz o müraciətləri də qəbul etməyə və onlar üçün təkrar müsahibə imkanı yaratmağa da hazırıq. Bu ötən illərdə də bu imkandan yararlanıblar. Düzdür, ilk nəticəsini çox yaxşılaşdıran namizədlərimizin sayı o qədər çox deyil. Çünki əgər belə deyək də, bir namizəd ilk cəhddə öz bacarıqlarını tam yaxşı nümayiş etdirməyibsə, onun bu qısa müddət ərzində bu çətinliyi arada qaldırması mümkün olmur. Amma buna da bir təcrübə olaraq yanaşmaq lazımdır. Çünki ünsiyyət, yenə deyirəm, şagirdlərin qarşısında valideynlərlə, məktəb rəhbərliyi ilə ünsiyyət hal-hazırdakı belə deyək də, tədrisin ən əsas göstəricilərindən biridir. Nurlan bəy, bir də bölgələrimizə maraq nə səviyyədədir müəllimlər tərəfindən? Çünki bilirik ki, bölgələrimizdə də həmişə yaxşı müəllimlərə ehtiyac var. Bu gün bölgəyə getmək arzusunda olan müəllimlərimiz azdır, çoxdur. Və burada ən, belə deyək, bu efirin də yenə ən xoş məqamlardan biri hər iki müəllimimizin texniki sahələrdən olması, dəqiq elmləri tədris etməsi və bu tədris prosesinə əvvəlcə ucqar məktəblərdə başlamasıdır. Müəllimə Hacı Qabulda, səhv etmirəmsə, Nurlan bəy də Qubada öz fəaliyyətinə başlayıb, daha sonra onlar paytaxta gəlirlər. Bu ötən il müsabiqədə elənmiş dəyişikliklərlə də bunun müəyyən qədər əlaqəsi var. Bizim təşviq etmək istədiyimiz məsələlərdən biri də ondan ibarət ki, müəllimlərimiz əvvəlcə fəaliyyətinə ucqar bölgələrdə başlasın. Bu, onların həm təcrübə qazanması ilə, həm orada, o mühitdə, o müəllimlərə verilən dəstəklə əlaqədardır. Çünki paytaxtda seçilmə imkanı o qədər çox olmur. Bunu etiraf etmək lazımdır. Çünki paytaxtda məktəblərin sayı çoxdur, o cümlədə müəllimlərin sayı çoxdur. Ona görə də regionda fərq yaratmaq daha rahat olur, nəinki paytaxtda. Bir də regionlarda mən də şahidi olmuşam da, Bakıdan gəlib müəllim, paytaxtdan gəlib müəllim, bir başqa sevgi ilə, münasibətlə qarşılanır. Siz biraz təsirətlərinizi bölüşün, Sevinç xanım. Baxıram ki, təsdiqlədiniz gülüşünüzlə sözümü. Mən ilk fəaliyyətimə 2016-cı ildə başlamışam, Qaradağ rayonu 222 nömrəli məktəbdə müqavilə ilə. Daha sonra 2017-ci ildə imtahan nəticəsində qəbul oldum Hacı Qabul rayon Qızılburun kənd tam orta məktəbi. İlk dəfə gedəndə, yəni uşaqlar siz deyən kimi, yəni qarşılayırlar ki, şəhərdən gəlib müəllimə. Daha böyük sevgi, daha çox bənzətmək hissi. Ki müəllimə gəlib müəllimə çox böyük sevgi ilə qarşılandım. Həm kollektiv tərəfindən, həm sağ olsun Azər müəllim direktor tərəfindən. Sonra özüm də ora alışdım. 5 il orada fəaliyyət göstərdim. Həm təşəkkür edirəm ki, gənc müəllimlərə, gənc kadrlara belə şərait yaradılır ki, stimullaşdırılır. Hər bir müəllim həvəslə gedir. Həvəsləndirmə əlavə ödəniş olduğuna görə müəllimlər daha çox meyl eləyirlər və bölgələrdə, regionlarda daha çox təhsilin səviyyəsi yüksəlir. Həm müəllim orada
bir növ şagirdler karşısında sınav keçir. Çok maraqlıydı. Nurlan Bey, çok maraqlıydı. Maraqlıydı sizin için. Siz Quba'da ne kadar müddət tədris ediniz? Ben de 2017-ci ildən ötən ilə kimi, yəni 5 il müddətinə Quba rayonu 2-ci nüqədi bir saylı tam orta məktəbdə pedagoji fəaliyyətlə məşğul olmuşam. Yəni, pedagoji fəaliyyət dövrü çox maraqlıydı mənim üçün. Həmçinin həvəsləndirmə tədbirlər, tədbiq olunan məktəb idi. Yəni maaşdan əlavə bizə stimul olaraq əlavə ödəniş də olunurdu. Bunun sayəsində həmçinin Nurlan bəy də qeyd elədi. Yəni keçən il biz imtahan nəticəmizə bizə 1.1 əmsalı tətbiq olundu. Yəni bu da təqdirə layiq bir addım idi. Elə yəqin ki, indi əgər şagirdlərinizdən sizə baxanlar varsa, darıxdılar sizin üçün. Sizi izləyən şagirdlərə də buradan bizə baxanlara da salamlar. Bugün imtihanda iştirak eləyəcəklərə də salamlar. 150 dəqiqə vaxt veriləcək müəllimlərimizə. Saat neçədə başlayır bugün imtihan? Artıq qeydiyyat prosesinə başlamış olur. Belə deyək də, qeyd etdiyiniz 13 şəhərdə artıq qeydiyyat prosesi başlanılıbdır. 8:30-dan biz 9:45-ə qədər qeydiyyatı həyata keçirəcəyik və nəzərə tutulmuş saat 10:00-dan etibarən Riyaziyyat fənni üzrə bütün ölkədə imtahanların təşkilidir. Bugünün ikinci yarısında isə təxminən saat 15:30-dan etibarən isə artıq bizim növbəti imtahan başlayacaq. Bu fiziki tərbiyə və kimya fənləri üzrə imtahanlar olacaq və bu belə deyək də axarla da biz bütün fənlər üzrə imtahanlarımızı 15 iyul tarixində başa çatdırmağı düşünürük. İnşallah. Əla, uğurlar arzulayırıq sizə. Yolunuz işıqlı olsun, yolunuz açıq olsun. Nə yaxşı gəldiniz, məlumat verdiniz. Bugün və digər günlərdə təbii ki, imtahanlarda iştirak edəcək bütün müəllimlərə də uğurlar, müvəffəqiyyət, bol şans arzulayırıq. Təqvimə bu günlər onlar üçün yəqin ki, özəl günlər olaraq yazılacaq. Biz də elə efirimizi təqvim rubrikası ilə davam elətdiririk. Təşəkkür edirik.